kesin. Doğrudan heyecanlı. Aslında benim için yeni kanal değil tabii ki. Doğma yurduma, yuvama kayıtmışım. Ama bu mevsim doğrudan da yenilikler olacak. Ona göre de çok heyecanlıyım. Ay, inşallah studiyamız hazır olsun. Aslında oktyabrın 20-sinə kimi efirde olmalıyıq. Sadece olarak biraz komanda yığmaq məsələsi uzanır. Bir de studiyamız biraz el gəzdiririk. Ona göre yaxşı olsun, gec olsun, yaxşı olsun. Gündəlik. Hər gün 2 saat inşallah efirde olacaq. Yox, gün orta saatı. Elə verilişimiz de elə adlanacaq. Gün ortası. Aslında farklılık o olacak ki, bilirsiniz həmişə hansı kanalda işləmişəmsə, orada həm gündəlik efir, gündəlik efirdən də əlavə magazin verilişini heç vaxt atmamışam. Magazin xəbərləri verməyi çox sevirəm. Ona görə bu dəfə farklılığımız o olacak ki, gündəlik efirdən magazini birləşdirəcəyik. Yəni hər gün magazin olacak əslində.